Ana 20 il əvvəl baldızı tərəfindən əlindən alınan qızının axtarışına çıxdı. Moskvadadır, bibləri aparmışdı. Sən axtarıran bu axtarışda kiminlə üz-üzə gəldi? Mənim qucağımda canım tapışırdı. Tverdə gizlədilən İntizam Muxtaroğlu Sadıqov kimdir? Dedim, sən çox həyəcanlısın, nə olub? Üç şəxsin ölümündə günahlandırılan İntizam tapılacaqmı? Bu sirri mənə açdı, danışdı. Meşədə, gizli məzarlıqda daha hansı azərbaycanlılar bastırılıb? Meşədə buğur öldü. Elminə illər sonra ana oldu. Ayrıldığı gün qaynananın açdığı sir onun həyatını paramparça etdi. Böyük bir sir var. Hər kəsi dəhşətə gətirəcək o faktlar. Ən vacibi də Xoşqələm xanımın bilməyini istəmirlər. Bugün 15:55-də Sən Axtarıram-da.